Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi üzerinize olsun. TinyDil.com saytından paketimiz gelip çıkıp üzerinde gösterilir ki yaddaş diski ve bir de idman aleti, yani gezinti levazimatı, seyahat daha doğrusu. Demeli burada iki adet yaddaş kartı olmalıdır, flash yaddaş kartı olmalıdır ve bir adet de kibrit əvəz edici alet, alışkan daha doğrusu. Bu yaddaş kartının biri, bu da digeri ve bu da alışkan. Birinci başlayan yaddaş kartlarla. Bu yaddaş kartı 4 GB tutumunda yaddaş kartıdır ve bir tarafı kompüterin USB keçəcəyinə keçirmək üçün, digər tərəfi isə telefon və planşetlərə keçirmək üçündür. Deməli, bunun yaddaşı 4 GB təşkil edir. Bunun isə tutumu 2 GB-dır. Bu adi kompüter üçün istifadə olunanıdır və sadəcə olaraq qiymətin ucuz olduğuna görə sifariş verdim. Bəzən adamlar lazım axtarır az tutumlu, ucuz yaddaş kartı, flash yaddaş kartı. Bəli, bu da artıq bir dəfə beləsini sifariş vermişdik və videosuna çox güman ki, baxmışsınız. Alışqandı və keçmiş çaxmaqdaşlarını xatırladır. Bəli, gördüyünüz kimi bu yığcam figurda və gözəl dizaynda hazırlanmış, həmçinin qeyri-adi bir alışqandır. Nəysə, bu bağlamalardan mən razı qaldım. Bağlamaları bəyəndim. Əgər siz də videomuzu və bağlamalarımızı, malları bəyəndinizsə, bəyəndim işarəsini vura bilərsiniz. Həmçinin malların linkini videonun aşağısında yerləşdirmişəm. Kanalımıza abunə yazılmamışsınızsa, əgər istəsəniz yazıla da bilərsiniz. Sağ olun, Allah amanında.